Paytaxt Bakıdan Sumqayıt istiqamətinə və əks istiqamətə yeni yolun çəkilməsi üçün layihə planı hazırlanıb. Layihəyə əsasən yeni yol indi olduğumuz ərazidən, yəni Bakı-Sumqayıt yoluna alternativ olaraq çəkiləcək. Məqsəd isə tıxacın aradan qaldırılmasıdır. Şəhərin xüsusən dağlıq hissəsi olan əhalisi üçün gediş-gəlişi tam təmin edə bilsin. Bu aiddir Bakı şəhərinin 4-cü mikrorayon dairəsi, Cavad xan küçəsi, Mirzəcavad Paşayev küçəsi, Zərifə xanım Əliyev adına oftalmologiya mərkəzi, Heydər məscidi, daha sonra Biləcəri qəsəbəsi üzrə bu enir yol və Binəqədi qəsəbəsi ərazisindən neftlə çirklənmiş bəzi sahələrdən keçməklə, yaşayış və qeyri-yaşayış sahələrini keçməklə birbaşa Afşanın rayonu Novxanı qəsəbəsindən ərazisindən keçir və Sumqayıt şəhəri ərazisinə daxil ola bilər. Aslan Əsədov tərəfindən irəli sürülən bu təklif bəzi həmkarları tərəfindən heç də müsbət qarşılanmayıb. Bu paylaşımın, bu ümumiyyətlə nəyi hədəfləyib onu anlamıram. Bakı ilə Sumqayıt arasında böyük bir trafik var. Bu trafiki biz avtomobil yolu tikməklə məsələni həll edirik, yoxsa neynirik? Yəni bu avtomobil trafiki gəldi Bakıya. Sonra Bakının yolları zaten yüklənibsə. Bizim hədəfimiz tamam fərqli istiqamətlər üzrə olmalıdır. İlk prioritet ictimai nəqliyyatın fərqli növlərinə investisiyanın artırılmasıdır. Mikromobillik vasitələri üçün şəraitin yaradılması, piyada infrastrukturun yaradılması, şəhərin giriş nöqtələrində park and drive, yəni park et səfərvi ictimai nəqliyyatla davam et. Avtomobillə gəlirsinizsə şəhərə, avtomobilinizi qoyun, keçin metro ilə, avtobusla, ayrılmış avtobus zolağı şəbəkəsinin yaradılmasıdır. Bax, bunun üzərində biz iş görüb, həmçinin yol tikilməsi, yəni yol tikib də sonra baxarıq, yox.